Pensiya alırsınız, heç yerə getmədən evinizdə tibbi müayinə olmaq istəyirsiniz, o zaman bu videonu mütləq sona qədər izləyin. Tibbi personalı ödənişsiz evinizə göndəririk. Hələ tibbi müayinə, xolesterin, şəkər, qanın kliniki analizi kimi laborator xidmətlərə də endirim edirik. Necə? İndi hamısını bir-bir izah edəcəm. Sosial tərəfdaş layihəsi çərçivəsində Farmastor aptekləri və Sağlam Ailə Tibb Mərkəzi ilə birlikdə pensiyaçılar üçün xüsusi kampaniyaya start veririk. Əgər pensiya alırsınızsa, seçilmiş Farmastor apteklərində MyGov tətbiqindəki endirim barkodunuzu təqdim etməklə 10 manat və üzəri alış-veriş etdiyiniz zaman həm endirimdən yararlanacaqsınız, həm də Sağlam Ailə Tibb Mərkəzinin evinizdə tibbi müayinə xidmətindən güzəştli şərtlərlə yararlanmaq üçün hədiyyə kuponu əldə edəcəksiniz. Belə ki, kampaniya çərçivəsində bu kuponla Sağlam Ailə Tibb Mərkəzinin tibbi personalı Bakı şəhəri daxilində ödənişsiz şəkildə evinizə gələcək. Evdə müayinə və laborator xidmətlər üçün isə MyGov tətbiqindəki endirim barkodunuzu təqdim etməklə 10% endirim əldə edəcəksiniz. Evdə güzəştli müayinə kuponunu əldə etmək və daimi endirimlərdən yararlanmaq üçün MyGov mobil tətbiqini yükləyib qeydiyyatdan keçərək endirim barkodunuzu Farmastor apteklərində ödənişdən öncə kassada təqdim etməyi unutmayın. Seçilmiş Farmastor aptekləri açıqlama bölməsində qeyd olunmuşdur. Kampaniya 10 iyun tarixinədək davam edəcək.